Çox məşğul ata modası necə yaranıb bilmirəm. Atalar sanki ağız birliyilə uşaqlarımı az görsəm də yenə də yetərincə maraqlanıram. Onlarla olsuz da dost kimiyik sözlərinin arxasındakizlənib, atalığ vəzifəsindən qaçırlar. Atanın vəzifəsi uşağı ilə dost olmaq deyil. Övladlarının çevrəsi ilə dostluq qura biləcək qabiliyyətlərini inkişaf elətdirməkdir. Uşaqlar atalarını dost kimi deyil, ata kimi hiss elədiklərində daha rahat olurlar. Atanın varlığı uşaq üçün rahatlıq qaynağıdır. Hüzur və güvən atmosferi ilə qidalandığı anlardır. Atalar çox məşğul olsam da uşaqma laqeyd qalmamaq üçün əlimdən gələni eləyirəm deməməlidir. Valdeyin uşaqları ilə münasibəti hiss alış verişi bir gündən bir deyil, mütəmadi olmalıdır. Çünki ata heç bir şey eləməsə də, uşaq onun yanında özünü güvəndə hiss edib rahatlıq tapır, arxalanır. Atasız uşaqlarda davranış pozğunluqları görülür. Müxtəlif bəhanələrə sığınaraq uşaqlarına laqeyd yanaşan ataların uşaqlarında adətən eyni davranış pozğunluqlarına rast gəlirik. Atası olduğu halda atasız böyüyən uşaqlar istiqamət seçməkdə çətinlik çəkəllər. Güçsüz və bacarıqsız olurlar verdiyi hər bir qərarı 40 dəfə gözdən keçirir. Oğursuzluq qarşısında dərhal xeyal qırıqlığını uğuruyurlar. Sözlərinə çox vaxt güvənmək olmaz. Bir gün belə, bir gün elə görünürlər. Xüsusən də qız uşaqlarını atalığ eləməklə vəzifələnən kişilərə səs dənmək lazım gələrsə, nəbadə qızlarınıza işləri, toplantıları, məsuliyyətləri bəhanə gətirərək laqeydlik göstərməyin. Çünki qızların atasından alacağı hisslər çox özəldir. Onlar öz zəyif tərəflərinin ən böyük dəstəkləyicisi olaraq atanı görürlər. Bu səbəblə qız atası olmaq çox əhəmiyyətlidir. Məsələn, ata qızının saçlarını oxşuyur, onu qucağında yatırır, saçlarını darayır. Bu əsnada qızına verdiyi pozitiv enerjini uşaq başqa heç bir yerdən ala bilməz. Atasının yanında aldığı huzuru da başqa heç bir şeylə müqayisə etmək olmaz. Ata yoxluğu ilə böyüyən qızlarda ən çox yayılmış davranış pozğunluğu, sığınma ehtiyacındakı doyumsuzluq, narahatlıq və çılğınlıqdır. Günümüzdəki sosial yaşamın iflic olması, valideyni ideal valideyn olma mövzusuunda olduqca həssas olmağa sövq eləməlidir. Nə evdə ananın uşaqlarla tək qoyub ona atalığı vəzifəsi yükləməyə çalışmaq, nə də uşaqlara keçən həftə getdik parka diyarək yola vermək doğru deyil. Bunları eləməyə heç bir atanın haqqı yoxdur. Uşaq böyütməklə uşaq tərbiyəsi eynidirmi? Qatıldığım bir çox toplantıda valideynlər uşaqlarımızı ən yaxşı şəkildə necə böydə bilərik? tərsinə suallar verirlər. Və ya uşaq böyütməklə bağlı kitab tövsiyələri istəyirlər. Halbu ki valideynlər uşaq böyütmək dedikdə çox vaxt uşaq tərbiyəsini nəzərdə tuturlar. Çünki hər valideyn uşağına ən gözəl əxlaqa sahib şəkildə böyütmək üçün əziyyət çəkir. Gözəl əxlaqa doğru gedən prosesə uşaq böyütmək deyil, uşaq tərbiyəsi deyilir. Yaxşı təhsilli uşaq yaxşı tərbiyə edilmişdirmi? Ata yaşadığı mənfi təcrübələrdən nəticə çıxararaq uşağını da bu istiqamətdə yetişdirir. Övladlarını çox erkən yaşlardan diqqət və qayğı ilə böyüdür. Bunda da olduqca müvəffəqiyyətdir. Bu uşağı görənlərsə, heyranlıqlarını gizlədə bilmirlər. Belə ki, bu uşaq qısa tramvay səyahəti əsnasında heç kimə bildirmədən onlarla insanın pul qabını oğurlaya bilir. Hətta içindəki pulları götürdükdən sonra pul qablarını yenə eyni ciblərə geri qoya bilir. Atası oğlunun bu uğurları ilə qürur duyur. Çünki özü keçmişdə cibgirlik mövzusunda yaxşı tərsidə öyrədilmədiyi üçün çox vaxt polis tərəfindən tutulardı. Çox sıxıcı qaravul hadisələrinin uşağının da başına gəlməsini istəməz. Sizcə bu uşaq əla öyrədilmişdirmi? Bəli. Çox gözəl öyrədilmiş, amma heç bir tərbiyə görməmişdi. Elə isə uşaq böyütməklə uşaq tərbiyəsi arasındakı fərq nədir? Hərfi mənasına baxdığımızda müəyyən bir mövzuda birinə bilgi, bacarıq və təcrübə qazandırmağa öyrətmək deyilir. Yəni yaxşı öyrədilmiş bir uşaq müəyyən mövzularda bilgi, təcrübə və bacarıq qazandırılmış insandır. Pis öyrədilmiş uşaqsa öyrədilməsi düşünülən mövzuda öyrədən tərəfindən qeyri-kafi buraxılmış uşaqdır. Bu nöqtədə qeyd eləmək istəyirəm ki, yaxşı təhsil təhsilin yaxşı olduğunu vurğulayır, təhsilin məzmunu və mövzusunun yaxşı olduğunu deyil. Bu nöqtəyə nəzərdən baxsaq, Pis təhsil isə təhsildəki uğursuzluğu vurğulayır. Öyrədilən insanın pis olduğuna deyil. O halda uşaq tərbiyəsi nədir? Tərbiyənin hərfi mənası uşağın ruhən və cisman yüksəlməsi, yetkinləşməsi və kamala çatmasıdır. Nümunədəki uşaq çibgirliklə cisman yetkinləşmiş olsa da, ruhən çuça qalmışdı. Bunla birlikdə uşaq öyrədilməsi və uşaq tərbiyəsi arasındakı önəmli fərqlərdən biri də hədəfdir. Uşaq tərbiyəsində çatılacaq ən son nöqtə əhəmiyyətlidir. Uşağın başlanğıcda təyin edilmiş hədəfə çatdırılmasına tərbiyədə uğur deyilir. Nümunəmizdə ata uşağını peşəkar bir çibkir kimi yetişdirməyi hədəf seçmişdi. Yaxşı və intizamlı bir öyrətmə prosesində də buna nail olmuşdu. Bu nöqtəyə nəzərdən baxsaq, bu öyrədilmədə uğur qazanılmışdı deyə bilərik. Uşaq tərbiyəsindəsə, hədəfdən öncə başlanğıc nöqtəsi əhəmlidir. Bunu istinat nöqtəsi olaraq adlandırırıq. Uşaq tərbiyəsində istinat nöqtələri olaraq normalar, universal qəbul edilmiş dəyərlər, adət-ənənə, mədəniyyət, din götürülürsə, artıq bu uşaq öyrətmək deyil, uşaq tərbiyəsi kimi qəbul olunur. Nümonə yenidən qayıtmalı olsaq, cibgir ata mən uşağımı yaxşı bir cibgir kimi tərbiyə etmək istəyirəm, dediyində qarşına normalar çıxacaq və atanın öz uşağını cibgir kimi öyrətməsinə icazə verməyəcəkdi. Əgər ata uşağını israrla cibgir eləmək istəyirsə, o təqdirdə bu şah anormal davranışdır, onlara xadlandırılır. Yəni hər hansı bir uşağın öyrədilməsində uğur qazanılmaması Əsla o uşağın anormal olduğu anlamına gəlməz. Eyni şəkildə təhsildə uğur qazandığı halda dindən, mədəniyyətdən, əxlaqdan kənər davranışlar eləyən insana da normal biridir deyilə bilməz. Tanımadan uşaq tərbiyəsi olmaz. Göy üzündən tökülən milyardlarla qarda nəsi uzaqdan baxıldığında eynimiş kimi görünsə də hər biri digərindən fərqlidir. Uşaqlar da belədir. Doğma bacı qardaşlar belə bir-birindən fərqli xarakterlərə sahibdirlər. Uşaqların bu fərqlilikləri nəzərə alınmadan, xarakterlərini tanımadan uşaq tərbiyəsinə girişilsə, şahin xarakterli uşaq zamanla qorxaq bir qarğaya dönmə riski ilə qarşılaşır. Necəmi? Şahinin qorxaq bir qarğaya dönmə hekayəsi. Yaralı şahin yaşlı bir qadının bağçasına qonur. Yaşlı qadının pərişan görünən şahinə yazığı gəlir və onu yanında saxlayır. O an şahinin qabağına uşaqları üçün hazırladığı xəmir bulamaçı qoyur. Şahinin qarşısına qoyulan tasa dimdiyini salması ilə başını sallayaraq geri çəkməsi bir olur. Çünki ətlə bəstələnən şahin xəmir bulamaçı yeyə bilməz. Yaşlı qadın şahinin bu halını görüncə üzülür. Vay vay, dimdik uzanıb, qıvrım qıvrım olub. Yumşaq bir xəmir bulamaçı belə yey bilməyəcək bir vəziyyətə düşmüsən. Sənin sahibin heçmi baxmadı sənə. Dimdiyinin niyə düzəltmədi ki, deyir. Və əlinə aldığı kör qayçı ilə şahinin dimdiyini yavaş-yavaş kəsməyə çalışır. Şahin yaşlı qadının əlindən qurtulmaq üçün çırpınsa da hədərdi. Qaça bilmir. Sonda yaşlı qadın şahinin dimdiyini kəsir. Şahın çırpınarkən yaşlı qadın bu dəfə də şahının qanadlarını görür. Bu qanadların halına bir bax. Yarısı uzun, yarısı qısa qalıb. Gərək onları da düzəldim. Qadın əlinə qayçını alıb şahının gözəl qanadlarını düzəltməyə başlayır. Şahin istrapla qvrunur, çırpınır. Çarəsizcə pəncələrinə qadının qoluna atıb çaynaqlarını keçirir. Yaşlı qadın bu yolla şahının dırnaqlarını görür. Quşu nov eliyərkən istifadə etdiyi pəncələrini də söküb atır. Cahil yaşlı qadının əlində rəzil olan şahinin gözləri də olur. Yaşlı qadın şahinin bu halını görəndə hiddətlənir. Mən yaxşılıq eləyirəm, quş sağalır, deyir və əlindəki quşu, haydi get bildiyin yerə, deyərək qaldırıb havaya atır. Şahin uçmaq üçün çırpınır, amma qanadları kəsildiyi üçün uça bilmir. İstrapla yerə enmək istəyir. Dırnaqları söküldüyü üçün yerə də qona bilmir. Kənarla gedərək özünü bir köməcəyin arxasına güclə atır. İri heyvanları göy üzündə süzərək ovlayan cahil şahin, cahil qadının əlində qorxaq bir qarqaya çevrilir. Beləcə bir çox validənin də uşaqlarını yetərincə tanımadıqları üçün əlindəki şahin bağışdır uşaqları qarqaya çevirir və bunu heç hiss eləmirlər də. Halbuki uşaq tərbiyəsinin birinci və ən önəmli pilləsi uşağı tanımaqdır. Uşağınızı yenidən kəşf eləyin. Albert Einstein-ı tanıyırsınız. Yəni dünyanın ən ağıllı adamı olaraq qəbul edilən məşhur Alman fiziki. Einstein uşaqlıq illərində də nə müəllimləri, nə də ailəsi tərəfindən yetərincə qiymət verilməyib. Müəllimə Albert hər dəfə atasına şikayət eləyir. Oğlunu öyrənməkdə çətinlik çəkir. Buna görə də digər uşaqlara başa salmalı olduğu mövzular keçir deyir. Einsteinin atası da artıq bu vəziyyətdən bezir və oğlunu məktəbdən çıxarır. Heç olmasa bir peşəsi olsun deyərək peşə məktəbinə verir. 12 yaşına kimi oğlunun tədris problemləri ilə boğuşan ata, təəssüf ki, uşağının dünyanın ən ağıllı uşağı olduğunu başa düşə bilmir. Çünki başa düşmüş olsaydı, hər hirsəndiyində "Sənin qədər ağılmaq başqa bir uşaq dünyaya gəlməmişdi." deyə çığırıb bağırmazdı. ADHD məktəbdə müvəffəqiyətsiz idi. Çünki müəllimin başa saldığı mövzular onun diqqətini çəkmirdi. O vaxtkən təsərrüfatı cəmiyyəti olan Almaniyanın məktəblərində inək sağımı, torpağın necə gübrələnəcəyi, ağacların budanma şəkilləri kimi mövzular keçirilirdi. Onun üçünsə bunlar olduqca mənasız məlumatlar idi. Ona görə də heçir keçilənlərə diqqətini verə bilmirdi. O kainattakı incə tarazlığın necə qurulduğu, maddənin xaricindəki mənanın necə şəkilləndiyi ilə maraqlanırdı. İllər sonra Einsteinin fərqliliyi aydın olunca elm dünyası onun hər kəlməsini, nəfəsini dərmədən dinləməyə başlayır. Amma neynməy nə olar ki, hər uşaq Einstein qədər şanslı deyil. Dərslərindən müvəffəqiyətsizlik yaşayan minlərcə şahin uşağa bir ömür qarğa rəftarı edilir. Dırnaqları, timdiyi, qanadları qopardılaraq onu şahin eliyən bütün özəlliklər ortadan kaldırılır. Bundan da daha pis odur ki, bütün bu yaşananlardan kimsənin xəbəri belə olmur. Bu taliyə yaşayan sadəcə inişdəyin deyil. Məsələn, Van Gogh. Dünyaca məşhur rəssamın tabloları ölçülə bilməyəcək qədər dəyərli olsa da, yaşadığı dövrdə layiq olduğu qiyməti almamışdı. Hətta arvadı bir gün ona: "Buraq bu lazımsız işləri, pul qazana biləcəyin bir iş tap. Evin ehtiyaclarını vaxtında qarşıla." Mətbəxdə yemək hazırlayacaq, bir ərzağımız qalmadı deyir. Məşhur rəssam istehdiləri qarşısında çox hirslənir. Və otel yəsindəki onlarla tablonu küçə ortasında bir parça çörək qarşılığında satır. Dönən bir çörək qarşılığında satılan o tablolar bu gün kimin əlindədirsə, o böyük bir xəzinənin sahibi durumundadır. Müvəffəqiyyətmi, müvəffəqsizlikmi ölçü olmalıdır. Uşağın tədrisi mövzusunda tövsiyələr istəyən bir ana: Qızım tarix və ingilis dili dərslərindən çox səyflidir. İstəməsəm də fərdi dərsə göndərirəm. Bu da onu çox yorur. Uşağımı motivasiya eləməyim üçün hansı tövsiyələri verərsiz? deyə soruşmuşdu. Mən isə bu qızın hansı dərslərdən müvəffəqiyyətli olduğunu soruşmuşdum. Ana riyaziyattan çox yaxşıdır demişdi. "Bəs niyə qızınızı riyaziyyatdan fərdi dərsə göndərmirsiniz?" deyə soruşduğum zamansa, ana "ehtiyac görmürük. Çünki qızım uşaqlığından bəri bu dərsdən həmişə əla qiymət alır." Ananın ehtiyac görmürük sözünə mətlal qalmışdım. Çünki ana qızının vəfəqiyyətli olmadığı dərslərə verdiyi önəmi, vəfəqiyyətli olduğu dərslərə vermirdi. Halbuki uşağın riyaziyyat sahəsindəki qabiliyyəti açıq-aydın ortadaydı. Ana isə qızının bu müvəffəqiyyətini ehtiyac yoxdur deyə önəmsəmirdi. Həm özünüzə, həm də ətrafınızdakı valideynlərə baxın. Eyni nümunədəki ana kimi davrandığınızı başa düşəcəksiz. Adətən uşaqların müvəffəqiyətsiz olduqları sahələrdə daha çox köməyə ehtiyacı olduqları düşünülür və sahələr möhkəmləndirilir. Amma əsl vacib olan uşağın vəfayəqətli olduğu sahələrdə dəstəklənməsidir. Çox təəssüf ki, günümüzün təhsil sistemi hər şeydən bir şey öyrətməyə yönəlik olduğu üçün bir şeydən hər şeyi bilməyə yönəlik qabiliyyətli uşaqlar nəzərdən qaçır. Halbuki valideynlər uşaqlarının vəfayəqətsizliyinə diqqət çəkdirir və qayğı göstərdiyi qədər Və fəqiyyətli olduqları sahələrə nəzər salmalı, onların meyllərini təqib etməli, o mövzularda yollarını açmalı, dəstək verməlidilər. Uşağı ən yaxşı anası tanıyır. Heç bir kəs uşağın qabiliyyətini kəşf etmək mövzusunda valideyn qədər məlumatlı ola bilməz. Xüsusən analar uşaqları doğulduğu ilk gündən etibarən hansı sahələrdə qabiliyyətli olduqlarını anlaya biləcək özəl bir duyğuya malikdirlər. Yeter ki uşaqları ilə empatiya qurmağı unutmasınlar. Təbii ki hər valideyn yaxşı niyyətlidir və uşaqlarının gələcəyinin ən uyğun tərzi ilə şəkillənməsini istəyir. Amma yaxşı niyyət hər vaxt yaxşı nəticə vermir. Valideynlərin vəzifəsi ana bətnindən etibarən uşağın psixologiyasını yaxından təqib eləmək və onu tanımaq üçün səy göstərməkdir. Ağıllı uşaq tərbiyəli uşaqdırmı? 38 yaşında 3 uşaq anası olan Nisa xanım çox önəmli bir sual vermişdi. Uşaqlarımı böyütmək məsələsində həyat yoldaşımla birlikdə çox həssas davranmağa çalışdıq. Amma 16 yaşındakı böyük qızımın mənə söylədiyi bir söz hələ də vicdanımı sıxladır. Sizə görə mən heç uşaqlığımı yaşaya bilmədim. Halbuki qızım çox sakit uşaqlıq keçirmişdi. Bu yaşa qədər nə məni, nə də atasını narahat eləyəcək şeylər eləməmişdi. Qızımın xoşbəxt keçən uşaqlığı üçün illər sonra belə deməsini anlamıram. Mən harda səhv eləmişəm? Bu sual əslində uşaq tərbiyəsində nə qədər səhv yollardan istifadə etdiyimizin də vacib bir işarəsidir. Çünki cəmiyyətimiz uşaq tərbiyəsini ağıllı uşaq yetişdirmək olaraq tanıdır. Halbu ki, ağıllı deyə təsvir etdiyimiz uşaqların normal uşaq olmama ehtimalı olduqca yüksəkdir. Lakin valideynlər çox zaman bunu bilmirlər. Elən isə xanım və həyat yoldaşı kimi. Sizə bir sir vermək istəyirəm. Bunu hər kəsindən paylaşın, lütfən. Çünki valideynlər bu sirri bilmədikləri üçün uşaq tərbiyəsində ciddi səhvlər eləyirlər. Ancaq illər sonra uşaqları səhvlərini özlərinə vurduqlarında yanlış elədiklərini başa düşürlər. Lütfən tanıdığınız bütün valideynlərə aşağıda paylaşacağımı çatdırın. Hər dəyilənə bəli deyən uşaq yoxdu. Sadəcə yanlış tərbiyə edilmiş uşaq vardı. Niyə? Çin kör uşaq dəlidir. Nə qanun bilir, nə də qayda. Hələ təzə dünyaya gəlmiş uşaqdan hansı qayda-qanuna əməl etməsini gözləyəcəksiniz? Uşaqdır bu. Qaçacaq, coşacaq, yıxılacaq. Bəzən pəncərə qıracaq, bəzən də qəlb. Əgər bir uşaq bunları eləmirsə, böyük bir adam kimi evin bir kənarında ağlı başda oturursa, Kimən ki uşaq ya sağlam deyil, ya da üzərində böyük duyğusal və ya psixoloji təzik vardı. Məs Nisa xanımın hadisəsində olduğu kimi. Xatırlayırsınızsa, kədərli ana qızım bu günə qədər nə məni, nə də atasını məyus eləyəcək bir şey eləmədi demişdi. Nisa xanıma belə bir sual vermişdi. Qızınızın sizi niyə məyus eləmədiyini heç düşündünüzmü? Bəlkə sizi məyus eləməmək Sevgənizi itirməmək üçün uşaqlığını yaşamaqdan imtina elədi. Əgər yanlış eləsəm məyus olaram təziqinə hiss elədi. Valideinin sevgisini itirməmək çündə ağıllı olmağa qərar verdi və saxta bir şəxsiyyətə büründü. Təəssüf ki, bir çox valideynlər ağıllı uşaq xəyalı qurarkən övladlarına təziq göstərdiklərinin fərqinə varmaz. Halbuki Valdeynin əsl vəzifəsi uşaqlarına təzyiq eləyərək onları xarakter dəyişikliyinə məcbur eləmək deyil. Əksinə, hələ uşaqlıqdan etibarən uşaqlarını yaxından tanıyaraq onların qabiliyyətlərini və zəif tərəflərini kəşf etməkdir. Kəşf elədikləri qabiliyyət və zəif cəhətlərini hesaba alaraq onların həm əxlaqi, həm də zehnin inkişaflarına təkan verməkdir. Əgər bu söylədiklərim sizə bir az tanış gəlirsə, Demək, xəta elədiyiniz yer oradadır. Bəs Nisa xanım və onunla eyni İtaliyaya yaşayan ailələr belə bir vəziyyətdə nələr eləyə bilərlər? Nisa xanıma və onların timsalındakı bütün ailələrə səslənirəm. Əslində eləyə biləcəyiniz bir şey yoxdur. Zaman geri dönmür. Sizə tövsiyəm odur ki, uşağınızla oturub açıq ürəklə danışasınız. Qızım, oğlum, səni elə sevirdik, elə sevirdik ki, Nəsə səhv oldu, dəyər uşaqlığını yaşamağına belə fürsət vermədik. Bəlkə də uşaq böyütməkdə çox bilikli deyildik. Kaş ki, bizi əf eləyə biləsən. Çəkinməyin, söyləyin bütün bunları. Görəcəksiniz, bu sehrli cümlələr uşaqlarınızın boğazındakı düyünü açacaq. Sizin bu səmimi etrafınız uşağınızın gözündə böyük dəyər qazanmağınızı təmin edəcək. Bu cavabdan da başa düşüldü ki, valideynlərin uşaq tərbiyəsindəki əsl vəzifəsi uşağın fitrətini dəyiştirmək və onu ağıllı, səssiz, sakit birə eləmək üçün mücadilə eləmək deyil. Əksinə, uşağın özəlliklərini kəşf etmək, bu özəlliklərinə uyğun onu böyütmək və şəxsiyyət kimi formalaşmasına kömək etməkdir. Uşağın uşaq olduğunu unutmayın. Valideyn olmağın çətinliklərindən biri də Nəzarətli təcrübə öwtürməyə hakimlik eləməkdir. Nəzarətli təcrübə öwtürmə həm çətin, həm də zəhmətli olduğu üçün valideynlər daha çox uşaqlarına sözlü məlumat öwtürməyə üstünlük verirlər. Uşaqlar heç tanımadıkları bu kainata gəldiklərində bir yandan çaşğın, bir yandan da hər şeyi dərhal öyrənmə arzusundadılar və onlar üçün imkansız deyə bir şey yoxdur. Hər şey daxil Əlindəki şüşə stəkanı göyə atan uşağın stəkanın yerə düşüb qırılacağını bilməsi üçün yerin cazibə qanununu dadıb öyrənməsi gərəkdir. Çünki ona görə stəkanın havada qalmaması üçün hər hansı bir səbəb yoxdur. Məsələn, ana çox vasfasıdır. Ev dekorasiyasına da olduqca əhəmiyyət verir. Masanın üzərinə sərdiyi örtük həm mebelin rənginə, həm də tərsinə uyğundur. Masa üzərindəki çiçəkli vazanın naqşları da ortama ayrı bir rəng qatmışdı. Diqqətlə yaradılmış bu köşe ana üçün həm evin bütövlüyünü pozmur, həm də olduqca dəyərlidir. Uşaqsa nə baba yadigarı olan vazanın qiymətini bilir, nə də biraz sonra gələcək qonaqlar üçün evin dağınıq görünməsinin hansı mənaıya gəldiyini. Onun üçün ətrafdakı hər maraqlı şey bu qəribə planeti tanımaq üçün əl atılması lazım olan sınaq taxtasının parçalarıdır. Nizamla hazırladığınız bu qörşə və bəzək əşyası uşağınızın başında bir çox sual yarada bilər. Bu vaza havada necə dayanır? Görəsən havada dayanma bilmək xüsusiyyəti vazanın özündənmi, yoxsa masa örtüyündənmi qaynaqlanır? Bu və bənzər suallara cavab tapmaq üçün uşaq masa örtüyünü ucundan çəkə bilər. Çünki örtüyü çəkən uşaqların bir çoxu masa üzərindəki vazanın hələ də havada qalacağını zənn edir. Aşağı düşüb qırılacağını düşünə bilməz. Anormal davranış girdabına hələ girməmiş hər bir uşağın niyyəti ortalığı dağıtmaq və xaos yaratmaq değildi. Əlbəttə, həyatı təcrübə elleyərək tanımağa çalışarkən vazanı masadan yerə sala bilər. Beləcə uşaq vazanın altında masa olmadığı zaman əşyanın havada dura bilməyəcəyini öyrənmiş olur. Belə bir təcrübəni qazanan uşağa hirsdənmək, cəza vermək, onun həyata dadaraq tanımasına əngəlləməkdir. Valideynlər buraxqırsın anlayışını qəbul etməlidirlər. Bunun əksini düşünəcək olsaq, buraxqırsın anlayışını bilməyən valideynlər qırılacağını uşaqlarıma başa salaram. Bu cür öyrənər. Mütləq təcrübədən keçirməsinə ehtiyac yoxdur deyə düşünürsə, uşaqlarına sadəcə məlumat yığınının çatdırılmasına nail olur. Yaxşı, bəs təcrübə necə olacaq? Bu cür hərəkət edən valideynlərin uşaqları həyatlarında həmişə təcrübəsizlik yaşayır. Hər zaman başqalarından eşitdiyi məlumatlara əsaslanaraq hərəkət edirlər. Yəni nərdivanları təcrübə ilə deyil, eşitdiyi məlumatlara görə çıxırlar. Bunun nə ziyanı ola bilər? Bu uşağın şəxsiyyət inkişafını və iradə gücünü təhlükəyə atmaqdır. Bilgi ilə həyatı tanıyanlar, həyatı dadaraq tanıyan uşaqlara nəzərən daha təcrübəsiz və daha istiqamətsizdir. Həyatı məlumatla öyrənən uşaqların birlərinin aldanması və aldadılması daha asandır. Ona görə də fələyin sınağından keçmək deyimi uşaq tərbiyəsində də böyük əhəmiyyət daşıyır. Evli cütlükuşaq sahibi olduğunda artıq bütün yaşantılarını uşaqlarına görə tənzimləməlidir. Köhnə alışqanlıqlar, evin qayda-qanunu və dekorasiyası dəyişməlidir. Uşaq nə qədər toxunma qadağalı bir evdə böyüyərsə, o qədər də özündən və eliyəcəyi şeydən tərəddüd edir. Əşyaları tanımaqda müvəffəqsiz olur. Bütün bunlara təcrübəsi 0 olan uşağın təməl məlumat ehtiyaclarıdır. Dadmaq və tanımaq Valdeynin vəzifəsi isə öyrənmə və həyata dadma mövzusunda maraq dolu bu yeni dünyalığa nəzarətli təcrübə axınını təmin etməkdir. Yeni və dünyalar gözəli bir qonağa sahib olan valideynlər evlərinin içindəki hər şeyi uşağa görə yenidən gözdən keçirməlidilər. Qırılması lazım olan və olmayan əşyaları seçməlidilər. Boyanması lazım olan divarın hansı olduğuna qərar verməlidilər. Çünki uşaqların yaşayacağı təcrübələri gecikdirmək həm uşaq, həm də valideyn üçün həyatın bir gün daha çətin olmasına səbəb ola bilər. Necəmi? Məsələn, ailə dostunuz gələ qonaqlığa getdiniz. Uşağınızın diqqətini qarşınızdakı musiqi sistemi çəkir. Yanına gedir və səsinə artırıb azaldaraq akustik kəşfə başlayır. Acaq bu səs qonaqlıqda rahatsızlıq yaradır. Əgər uşağınızın bu təcrübəni öz evində yaşamasına icazə verməmiş, onu qanə eləyəcək nöqtəyə qədər sərbəst buraxmamısınızsa, qonaqlıqda nə deyirsiz deyim faydası olmayacaq. Dur, çək əlini, dəcəllik eləmə deyə xəbərdarlıq eləsəzsə də, uşaq üçün bunlar elə də bir şey ifadə etmir. Ya da vazanın masasız, stolsuz havada dayana bilməyəcəyini öz evində təcrübə eləyə bilməmiş uşaq, heç kimin xəbəri olmadığı bir anda Bəzək əşyalarının altındakı masa örtüyünü çəkə bilər və hər kəs şanqır şunqur bir səsə yığılıb gələr. Artıq eləyə biləcək bir şey yoxdur. Fəqət uşaq masa örtüyünü çəkdiyində bəzək əşyasının yerə düşüb qırılacağı kerçəyini artıq öyrənib. Amma bu durumda həm ana xəcalət çəkər, həm də eviyəsi bütün bu olanlara görə pərişan olar. Ona görə də uşaq tərbiyəsində valideynlərə tövsiyəmiz Buraxın ik təcrübəni uşaqlar sizdən olarkən yaşasınlar. Buraxın qırsınlar. Buraxın dadsınlar. Uşaq üçün oyun vacib bir işdir. Dərhal burdan get. Gözüm görməsin səni deyərkən əlinin dünyası başına yıxılmışdı. Halbuki mən onu hər şeydən çox sevirəm deyirdi. Göz yaşları ilə çıxdı otaqdan. Maşınını götürdü. O ən sadiq dostu idi. Heç gözləmədən qaza basdı. Yoldakı maşınların çoxluğuna baxmayaraq tələskənlik elədi. Qırmızı işıqda dayanmaq istəmirdi. Ətrafdakı maşınlar siqnala basırdı, amma o heç vecinə almırdı. Qulağındakı tək səs dərhal burdan get, gözüm görməsin səni idi. Bir yandan ağlayır, bir yandan da qaza basdıqca basırdı. İçindəki o səsə hıçqırıqla cavab verirdi ancaq. Getmirəm, getmirəm. Sən məni sevməsən də mən səni çox sevirəm. Ataam üçün darıxıram. Kəşki bu an yanımda olaydı. İstədiyinə cavab gəlmişdi artıq. Birdən başına uzanan əlin istiliyini hiss elədi. "Oğlum, niyə ağlayırsan?" deyirdi atası. Əli yaşlı gözləri ilə dönüb başını oxşayan atasına baxa-baxa qalmışdı. "Gəl haydi qucağıma," deyirdi atası. Maşını yemək masasının düz yanında yavaşca saxlayıb atasının qucağında oturmuşdu uşaq. "Ana məni sevmir," ata deyirdi. Mana, get gözüm görməsin səni dedi. Atasının o istəli gözyaşlarını silir. Ana səni çox sevir oğlum, deyə onu təsəlliləyirdi. O an əlinin anası otağa girdi. Söylənənləri eşitmişdi təbii ki. Dərhal oğlunun könlünü almaq istəyərkəsinə, "Am oğlum, sən də məni çox yordun. Mətbəxdə iş görürəm. Sən də məndən tez-tez eləyə bilməyəcəyim şeylər istəyirsən." Əlinin məyus baxışlarını görəndə Üzr istəyirəm, haqlısan. Qışqırmamalı idim, canım oğlum, dedi. Əlini könlünə almışdı. Artıq gülümseyərək anasının qucağında rahatlanmışdı. Oyun oyun değildi. Əlinin anası ilə yaşadığı hadisədə olduğu kimi, duyğusal boşluğa düşən uşaqların ilk sarıldığı müalicə metodudur oyun. Yetkinlər uşaqların oyun oynadıqlarını fikirləşdirələr də, uşaqlar üçün bu oyun deyil. Oyun uşağın dünyasında sehrli bir nağl ölkəsidir. Orda sizin tanımadığınız, amma uşağınızın dostuq elədiyi bir çox insan, əşya kistidir. Sizin görə bilmədiyiniz obyektləri, səsinə eşidə bilmədiyiniz mahnıları var da onların. Oyun uşaq üçün bəzən sığınılacaq bir liman, bəzən də öyrəndiklərini tətbiq eləyəcəyi bir sınama səhifələmə taxtası, bəzən də özünü ən rahat hiss elədiyi sirlər dünyasıdır. Cəldol Get biraz oyna. Bir çox valideyn gündəlik işlərini daha rahat həll eləyə bilmək üçün uşaqlarını oyuna təşviq eləsələr də, bir uşaqçının oyunun mənası əsla "Haydı get biraz oyna" əmrinin qarşılığı deyil. Oyun uşaqda oyun ruhunun bütünləşməsi ilə əmələ gəlir. Oyun zamanı uşaq özünə aid bir dünya yaradır, xəyal eləyir alındakı maşını, o maşının kiçicik təkərləri, sizin görmədiyiniz, amma onun görüb danışdığı yolçuları, maşınınna xüsusi yollar və kənarında vəziyyətə görə yanıb sönən yol lampaları, qırmızı işıqda gözləyən piyadaları və s. var idi. Bütün bunlar uşağın dünyasında oyun ərzində hərəkətə keçən səhrri qəhrəmanlarıdır. Eyni ilə əlinin otağın ortasında maşını ilə çıxdığı səyahətdəki kimi Vaxtdır məkmə, oynamaq mı? Valideynlər adətən uşaqları ilə oyun oynayırlarmış kimi eləyirlər. Halbuki uşaqlar onlarla süni şəkildə oynanılmasını sevmirlər. Uşaq öz xəyal gücü ölçüsündə oyun oynadığı bölgəni nəzarət altına alır. Uşağın o anda əlində tutduğu sadəcə kiçik bir oyuncaq olsa da, onun görünməyən anası mağazaya gedib uşaqlarına süd alır. Yenə də xəstələnmiş uşağı atası həkimə aparmaq üçün bir kənarda gözləyir. Xülasə, uşağın oyun əsnasında xəyal küçəsi sərhədsiz şəkildə çalışır. Beləliklə, bütün bunları bilmədən, qavramadan uşaqla oyun oynamağa başlamaq, uşağa sıxıntı verməkdən, dəyərsiz stress eləttdirməkdən başqa bir işə yaramır. Hər nə qədər valideynlər özlərini aldatmaq üçün, bax sənlə bir saatda oyun oynayıram desələr də Uşaq üçün bu oyun deyil, vaxt itirməkdir ancaq. Uşaqla oyun oynamaq bacarığı istər. Bütün bu həqiqətlərdən yola çıxaraq oyunu uşağın xəyal dünyasına girib onun gizli qəhrəmanları ilə tanış olmaq, uşağın bu dünyadakı qaydalarını öyrənərək onlara tabe olmaq şəklində təsvir eləyə bilərik. Yoxsa uşağın yanında olub onun maşınlarından birini masanın üzərində düd düd -dü deyə sürmək uşaqla oyun oynamaq mənasına gəlməz. Uşaqla oyun oynamağın ilk və təməl şərti uşağın sizi oyun oynaya biləcək qabiliyyətdə hesab eləməsi və sizi öz xəyal dünyasına qəbul eləməsidir. Çünki uşaqlar bu özəl dünyalarına hər kəsi dərhal qəbul eləməzlər. Bu öz valideynləri olsa belə